ular hədəf proqramında sizi xoş görmüşük. Dünya ağır dövrünü yaşayır və bu gün hammı bir ağızdan deyir ki, bundan sonra bizim planetimiz başqa bir formada həyatını davam eləyəcək. Əlbəttə, biz indi çox çətin dövrü yaşayırıq, ancaq həm də diqqətli olmağımız bizi müşaidlərə aparmağa sövq edir. Çünki hər halda indi də transformasiyalar baş verir və onları sezmək üçün diqqətli olmaq lazımdır. Təbii müvəzzələr çoxdur, təxminlər son dərəcə artdı, artır və bir çox hallarda insanlar dəyişiklikləri gözləyirlər. Məsəl üçün qloballaşmanın əvəzinə ola bilsin ki, artıq lokallaşma gəlsin, inteqrasiyanı deinteqrasiyə əvəz etsin və s. Ancaq bəzi proseslər də var ki, onlar öz qüvvəsini saxlayacaq. Məsəl üçün bizim dünyada olan mövqelərimiz get-getə bəlkə də çünki Azərbaycanın ildən illə dünya inkişaf prosesinə verdiyi pay artır və bunun üçün çox ağıllı, konseptual bir siyasət prezident İlham Əliyevin rəhbərliyi altında həyata keçirilir. Bu günləri biz Azərbaycanın dünyadakı vəziyyətinə bizim diaspor təşkilatlarımızın gözü ilə baxacağıq. Daha doğrusu, bu böyük bir həyat sahəsidir çünki azərbaycanlılar tək bizim ölkəmizdə deyil, eləcə də müxtəlif dövlətlərdə, qiftələrdə Hayat qruplar özlərini ifadə edirlər və əlbəttə ki, onlar da Azərbaycan Respublikası ilə öz əlaqələrini heç vaxt itirmirlər. Bu çox vacib məsələdir çünki bizim dünyadakı mövqelərimiz yərarəc güclənsin söhbət ideoloji mövqelərimizdən gedir və burada bizim xaricdə yaşayan soydaşlarımız da möhkəmlənmə prosesində yaxından iştirak edirlər. Bugünkü bizim proqramımızın qonağı Azərbaycan Respublikasının Diapora ilə İş üzrə Dövlət Komitəsinin rəhbəri Fuad Muradovdur. Fuad müəlliməyə bir daha salam deyirəm. Xoş gəlmisiniz sizi. Və biz sizinlə təbii ki, ağır bir dövrdə görüşürük. Dünya pandemiyaya mübarizə aparır və bu o, mübarizədən heç bir qurum, heç bir təşkilat yanar durmuyor. O cümlədən də sizin rəhbərlik etdiyiniz dövlət komitəsi. Və mən istədim ki, siz komitanın fəaliyyəti ilə bağlı bizə öz fikirlərinizi ifadə edəsiniz ki, bax bu proses sizin işinizə hansı təsirləri göstərib. Qlobal pandemiyanın aradan qaldırılması, istiqamətdə görülən işlər, Azərbaycan hökumətinin, Azərbaycan dövlətinin gördüyü işlər öz bəhrəsini və müsbət nəticələrini göstərir. Bütün istiqamətlər üzrə Azərbaycan dövləti həyata keçirici tədbirlər bu gün göz qabağındadır və mən elə gəlir ki, nümunəvi bir işlər həyata keçilib. O cümlədən xaricdə yaşayan, müvəqqəti orada olan bizim soydaşlarımızla da bağlı Azərbaycan hökuməti ilk gündən onların qayğısına qalıq xüsusi bir müraciət elektron müraciət forması hazırlamış Bizim komitə də bu işdə yaxından iştirak edərək martın 11-indən artıq bu müraciətlər başlamışdı və müraciətlər başlayan gündən biz başa düşdük ki, bizə daha çox məlumatlar lazımdır. Yəni xaricdə olan soydaşlarımız hansı məqsədlə, hansı müddətdə ordadılar, hansı çətinliklər onlar bu gün üzləşirlər. Və xüsusi qeyd etmək istəyirəm ki, hörmətli cənab İlham Əliyev tərəfindən və ölkənin birinci vitse prezidenti Mehriban xan tərəfindən gündəlik olaraq bu məsələlər məruzə olunur və hansı ölkədə daha ciddi məsələlər var idisə, Azərbaycan hökuməti dərhal bu istiqamətdə işə başlamır. Bu dövlətlər üç nə idi? Yəni reaksiyalar ümumiyyətlə hansı tərzdə özünü ifadə etdi və onların belə deyək, sayı eee biz deyə bilərikmi məsəl üçün neçə min insan müraciət edib? Yəni ilk gündən eee elektron müraciət forması işə düşən gündən bu təkcə diaspora komitəsində yox, ümumiyyətlə digər bizim dövlət qurumlarımızda Xarici İşlər Nazirliyində, bizim səfirliklərdə, konsullarda müxtəlif formalarda olur. Bizdə mesela. isə bu elektron müraciət forması idi. Gündəlik olaraq bu müraciətlər yığılırdı. Bu günə qədər 5000-dən çox 5109 ə müraciət təxir olmuşdu və bu müraciətləri biz o bizim işçi qrupunun nəzdində fəaliyyət göstərən ə, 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 əməkdaşlar dərhal bunu müxtəlif kateqoriya bölməyə başladılar. Hı -hı. Yəni ə, müraciətlər əsasən 3 kateqoriyaya bölündü. Bu birinci gündəlik xərclər, gündəlik problemlərlə hansı problemlə üzləşir bizim sövdaşlarımız ə e, yaşayışla bağlı, yəni yaşamaq yeri ilə bağlı, bəziləri kirayədən e, qalırdılar, o kirayədən çıxmışlar, bəziləri yataxanalarda qalırdılar. Yəni müxtəlif ölkələrdə daha müxtəlif çox, məsələ, sosial yönümlü müraciətlər Daha var. çox sosial yönümlü müraciətlər və təbii ki, təhliyə üçün, yəni e, bəzilərinin əllərində e, uzun müddətə verilmiş təyərə e, biletləri var idi və bizim üçün vacib idi ki, biz e, soydaşlarımız haqqında bu məlumatı əldə edək. Yəni bilirsiniz, bəzən bizim soydaşlarımız xariciyə gedəndə e, heç bir qurumu məlumatlandırmırlar e, və xüsusən də belə bir dövrdə biz gördük ki, nə qədər bu vacibdir ki, bizim soydaşlarımız biz hər zaman bu müraciət edirik ki, siz xariciyə gedəndə e, müxtəlif dövlət qurumlarını ən azından bizim səfirlik və konsulluğumuz harda ki var onları e, məlumatlandırın ki biz burdayıq, bizim məqsədimiz gəlişindir və s. Formada üç dəfə istədim. Deməli belə çıxır ki, yəni sizin diqqətinizə düşən təkcə xaricdə yaşayan soydaşlarımız yox, həm də müvəqqəti formada orada olanlarla bağlı idi. Yəni, e, diasporajı Dövlət Komitəsinin əsas istiqaməti təbii ki, xaricdə yaşayan, yaşayan soydaşlarımızdır. Amma mən bir həftə vurğuladım ki, Azərbaycan hökumətinin yanaşması da. ilk gündən belə oldu ki, biz heç bir adamı e, kənarda qoya bilmərik və cənab prezidentin də bununla çox ciddi tapşırığı oldu ki, hər də nə problem varsa, varsa? istər Azərbaycan daxilindəsiz, bilirsiniz, ki, iqtisadiyyatla bağlı, sosial yönümlü məlahəllər və digər istiqamətlərdə çox böyük işlər görüldü və eyni zamanda da xaricdə. Yəni bizim üçün vacib idi ki, biz, eee, dövlət qurumu olaraq, ümiyyətlə hökumət olaraq biz bu məsələyə dərhal reaksiya verək. Yox. Və siz çox düzgün vurğuladınız. Yəni bu bizim müvəqqəti çətinliyə üzləşən soydaşlarımızın bir hissəsidir ki, e, müəyyən bir zamandan sonra Azərbaycana qayıdacaq. Amma eyni zamanda bizim orada yaşayan soydaşlarımız da ilk gündən bizim çağırışı, Azərbaycan dövlətinin çağırışına cavab olaraq müxtəlif tədbirlər və müxtəlif yayır başladılar. Siz bilirsiniz ki, 2 ildən çoxdur biz ə, Azərbaycan evləri xaricdə açılmasına dəstək veririk. Qarabağ adlı ə, həftə sonu məktəblərinə açılmasına dəstək veririk və eyni zamanda bu günə qədər ə, 11 koordinasiya şurası yarandı ki, bu 27 ölkəni əhatə elədi. Hı -hı. Və bu Azərbaycan evlərində çox maraqlı bir faktı istəyirəm sizə deyim. Bu Azərbaycan evlərində Məs bu dövrdə nə qədər biz müraciətlər aldıq. Yəni tələbələrimiz var idi ki, artıq biz bilirsiniz ki, tədris bağlanmışdı əksər ölkələrdə. Bəli, Onların müvəqqəti, müvəqqəti problemləri, problemləri, yani, problemləri yaranmışdı. Eyni zamanda evlə əlaqə saxlamaq istəyirdilər və bizim Azərbaycan evlərimiz bu günlər artıq 11 ölkədə fəaliyyət göstərir. Bu Azərbaycan evləri də Bizim müvəqqəti üzləşən çətinliklərdə insanlar üçün bir ümid yeri oldu. Eyni zamanda bizim səfirlər, səfirlikliyimiz və konsulluğumuz məyenə vurğulamaq istəyirəm ki, burada bütün dövlət qurumları, hamısı bu proseslərdə fəaliyyətdə bu işlədi. Burada həm miqrasiya prosesləri var idi, həm sənədləşmə problemləri var idi və s. və s. Hı. Yəni Fon, demək istəyirəm ki, burada bütün və hökumət bütün strukturlar hamısı bu prosesə qatılıb. Bəli. Bəli, bilirik də bu prosesə qatılmışdı. Fonda mən bir sualım var. Bax sizdirs Azərbaycan evləri, sonra koordinasiya şuraları və s. Yəni bunlar artıq müstəqil və daimi fəaliyyət göstərən təşəssüslərdir. Bunların öz arasında koordinasiya əldə olunmuş, olundumu yoxsa yox? Çox düzgün vurğuluyursunuz. Yəni bizim üst məqsədimiz ondan ibarət olub və Cənab prezident bunu dəfələrlə ə, dünya Azərbaycanlıları qourultayında xüsusi vurğulayıb ki, bizim ən birinci məsələmiz, əsas istiqamətimiz birləyən ailə olmaqdır. Yəni biz istəyirik ki, Azərbaycandan kənarda fəaliyyət göstərən bizim diaspor təşkilatlarımız birlikdə olsunlar. Və ə, bu bəla bir daha onu göstərdi, yəni bu pandemiya onu göstərdi ki, nə qədər vacibdir ki, biz birlikdə olaq. Siz çox düzgün vurğuladınız. Mən onu xüsusi qeyd eləmək istəyirəm ki, bu dövrdə biz gördük ki, ola bilsin hansısa bir zamanlarda heç vaxt diaspora işinə belə yaxından iştirak etməyən qruplar var idi. Bu dövrdə onların arasında koordinasiyası Səfərbər olan, olan səfərbərlik. Mən fürsətdən istifadə eləyərək bir neçə bizim Azərbaycan evin adını çəkməyisəm. Hamısı çox yüksək səviyyədə fəaliyyətini göstərmişlər. Amma deyək ki, Polşiyada fəaliyyət göstərən Azərbaycan evi təxminən 20 gün ərzində 19 bizim tələbəmizi həmin Azərbaycan evində yerləşdirmişdir. Yəni onlar orada gündəlik yaşayırdılar. Olağan erzak məsələsi, yaşamaq məsələsi bəs qarar. Yəni digər bizim Kiyevdə bizim ə, Azərbaycanların birləşdiyi həmin evdə, Kiyevdə yerləşən evdə gündəlik tələbələrə isti yeməklər ə, təşkil olunmuşdur. Yəni bu o demək deyil ki, biz ə, hər bir istiqamət üzrə ə, problemləri həll edə bildik. Yəni Hı. müvəqqəti çətinliklərini. Amma bizə müraciət olan, yəni bütün ə mən burada bütün istiqamətlər üzrə müraciətləri demək istəyirəm. Hı hı. Təxminən 5109 müraciətdən 1946-sı müsbət həllin tapmışdı. Yəni bunun içində sənədləşmə məsələləri var idi. Bunları biz ayrı ayrı qeyd eləmişdik. İnsanlar var idi, kommunikasiya etmişdi. Həli. Yəni ə e, bir qrup insanlar birlikdə e, təyyə ilə gəlmişdilər, amma müəyyən səbəblərə görə müxtəlif karantin oluna görə müxtəlif yerlərə, müxtəlif şəhərlərə düşmüşlər. Əlaqə də bunlarla itmişdi. It, i̇tmişdi. Bir qrup Azərbaycanımız vardı ki, onlar Fransadan belə bir biz məsələyimiz var idi ki, onlar Fransadan çıxmışdılar və quru sərhəddən e, Bolqariyanın e, Türkiyə sərhədinə gəlib çıxmışlar və yolda problemlə üzləşmiş. Yəni burada deməli bizim həm səfirlikimiz, həm konsulluğumuz, həm bizim partnyor təşkilatlarımız ki, var idi biz onlarla əlaqə saxlayırıq. Eyni zamanda Rusiyada olan məsələləri də yağın ki, siz də izlədiniz, bizim Dağistanın sərhədzində də belə bir gündə onlar orada yerləşiblər. Sıxlıq Və şəraitində biraz orada. Bəli, orada deməli fürsət bizim həm diaspor fəallarımız, həm bizim səfirlik nümayəndələri, həm eyni zamanda yerli hakimiyyət, Dağistanın yerli hakimiyyəti çox böyük dəstək oldu və onlar bu günləri müvəqqəti yerdə yerləşdiriblər və gündəlik olaraq onlara orada dəstək göstərilir. Yəni bu Azərbaycan evlərinin və koordinasiya şuralarının belə fəaliyyət göstərməsi bizim üçün çox yaxşı nümunə oldu ki, biz gələcəkdə Öz planlarımızı necə qurmalıyıq? Yəni yeni bir model formulaşdı. Bəli, biz əslində bunu düşünəndə ilk günlərində biz düşündük ki, bu model özünü 2 il, 1 il, 3 il, 5 ildən sonra doğrula bilər, amma belə bir hadisənin olması onu göstərdi ki, bu model artıq özünü doğruldu və biz də bu pandemiya bitəndən sonra biz ə, bu Azərbaycan evlərinin açılışını koordinasiya şuran yaranmasına yenə dəstək verəcəyik, daha böyük sürətlə dəstək verəcəyik və artıq yeni şəraitdə iş prinsiplərini də müəyyənləşdirəcəyik. Mən sizə bir ə, başqa məlumat da verim. Biz ilk gündən həm sosial şəbəkələrdə, həm ə, digər ə, platformalarda, eee Diaspora TV, Diaspora FM həm radio, həm televiziya. Yəni bu kanallar e, bu günləri 24 saat fəaliyyətdədir. Yəni Necəl orada başlaya? istənilən məlumatları biz orada veririk. Eyni zamanda bizim diaspora fəalallarımız özü e, müraciət edə bilər e, bu kanallara və özləri də bununla bağlı öz məlumatlarını nara açıq olanı orada Əl. ifadə eləyə bilər. Yəni əks əlaqənin olması üçün bu çox vacib bir vasitələrdir. Bəli. Eyni zamanda bizim diaspora xəritəmizdə elektron interaktiv diaspor xəritəsində ə, yarandı və bu diaspora xəritəsində hər bir bizim xaricdə olan təşkilatımızın ünvanı və yeri göstərildi. Yəni Eydin. elə bir hadisələr oldu ki, bu ə, ərəfədə biz gördük ki, ə, həm diaspora komitəsinə müraciət olunurdu, hər 24 saat bizim ə call sentrimiz fəaliyyət göstərirdi. Bir gündə o fəaliyyət göstərir və diaspora support elektron müraciət forması da fəaliyyət göstərir. Elə olurdu ki, həm bizə müraciət olunurdu, həm eyni zamanda, ə misal üçün elə adamlar var idi ki, tamamilə başqa bir ölkəyə getmişdilər. Amma hələ ki uçuşlar bağlanmamışdən əvvəl tez başqa bir ölkəyə gəlmişdilər ki, o ümidlə ki, qayıda biləcəklər. Amma qalmışdılar orada. Məsəl üçün Belarusiyada bu günləri Bizim e, 20-dən çox vətəndaşımız ordadır və onlar tamamilə başqa-başqa ölkələrdən gəliblər. Yaponiya-dan gələni var, Fransiya-dan gələni var, Ukrayna-dan gələni var. Yəni amma bu gün onlar birlikdədir, cəmləşiblər və biz onlara dəstək veririk, onlar müvəqqəti yerləşdirilib. Yəni belə misallar çoxdur. çoxdur Mən xüsusi vurğulamaq istəyirəm ki, ə, bəzən biz bu məsələləri ola bilsin tam açıq olaraq ə, ə, ictimaiyyətə vermirdik birinci etik ə, Baxın, məsələlərindən. İkincisidəki, eee, bizim hökumətimiz təvazökar yanaşır həm məsələlərə və biz öz vəzifə borcumuzu yerinə yetiririk və məhətarəm cənab prezidentin də bizə olan tapşırığı odur ki, heç bir vətəndaşı biz diqqətdən kənarda qoymamalıyıq. Bəli. Və mütləq deyil ki, biz hər bir addımımızı, gördüyümüz işləri mütləq şəkildə, eee, yəni siz yaxın izlədiniz, bəzi sosial şəbəkələrdə bəzi destruktiv qüvvələr var idi ki, bəs bu problem var, bu problem var, bu problemdə halbu ki onlar özləri də orada yaşayaraq bu köməkləri göstərə bilərdilər. Yəni bu bə günləri, bu bəla b günləri hamımıza Hamının təsir elədi. Bəli, amma onlar özlərini kənara çəkərək başqalarını tənqid etməklə məşğul idilər. Əlbəttə ki, bu ən belə lazımsız və mən deyərdim, çox mənfi bir təsir bağışlayan nümunədir. Ancaq e, fərman mən istərdim ki siz Dövlət Komitəsinin özünün artıq yeni konseptual yanaşmalarından sonra yeni iş metodlarından bir qədər məlumat verəsiz. Çox sağ olun. Diaspora Dövlət Komitəsinin əsas istiqaməti təbii ki, xaricdə yaşayan bizim soydaşlarımızdır və son illərdə bizim yanaşmamız ondan ibarət olub ki, biz peşəkar diaspor təşkilatlarını müəyyənləşdirə bilərik. Yəni biz bilirik ki, bizim diaspor təşkilatımızın xarakteristik Ə, xarakterik cəhətləri nədir? Hı. Yəni bunlar daha çox müxtəlif kütləvi tədbirlər həyata keçirə bilirlər və yaxud da ə, mətbuatla işləyə bilirlər və yaxud da yerli ə, peşəkar insanlarla işləyə bilər, yəni həkimlər, mühəndislər və s. Və yerli və, ictimaiyyətlə gələr onların əlaqələri sabit olur. Əlbəttə, əlbəttə. Bu Azərbaycan evləri ə, mən ə, ə, bir bir onu ə, xüsusi vurğulamaq istəyirəm ki, Macarıstanda, Almaniyada Almaniyada Bizim 3 Azərbaycan evimiz var. 3 şəhərlə, Almaniyanın 3 şəhərində. şəhərində Köln, Münih və ə, Berlində. Yəni onların məqsədi ə, həm bizim diasporamızın birgə fəaliyyətini stimullaşdırmaqdır. Eyni zamanda bir məkan olaraq bizim soydaşlarımızın orada yığılmasıdır və çox yaxşı təcrübə oldu. Biz ə, dekabr ayında Dünya Azərbaycanlılarının həmrəyliyini Almaniyada keçirdik səfirliklə birlikdə. Bu ilk dəfə idi belə bir təcrübə. İlk dəfə idi belə bir və təcrübə var idi ki, və 400-dən 451 nəfər ə, iştirak elədi o həmrəllik günündə Azərbaycandan. Ola sız Almaniyada yaşayan Azərbaycanlılar, Almaniya yoxsa... yaşayan Azərbaycanlılarımız idi və eyni zamanda ə, keçən il Hocalı soyqırım Soydur. ərafəsində biz Brüsseldə, Avropanın paytaxtıdır, siyasi paytaxtıdır eee Qarabağ mitinqini həyata keçirtdi. Yəni bu diaspor təşkilatları bunu elədilər, biz də təbii ki, dəstək, dəstək oldu. Edirdik. Yəni eee və dinamika onu göstərdi. Bu ildə biz bunu ə, müşahidə elədik ki, bu belində oldu. Bu sırf bizim o, koordinasiya şuralarının təşkilatçılığı ilə oldu. Yəni bu ilk dəfə idi ki belə bir həmrəklik göstərildi və bu Berlində olan ə, son bizim soydaşlarımızın təftə edilməsi üçün həm böyük tədbir, həm Brandeburg qaplanın yanında çox ə, önəmli simvolik bir yer, siyasi baxımdan vacib olan bir yer idi, müxtəlif səfirliklərdə orada yerləşirdi. Və biz onu gördük ki, bu ə, dinamika çox müsbət tərəfə gedir. Və elə adamlar var idi ki, bu illər ərzində heç vaxt heç bir Xocalı tədbirində iştirak etməmişdirlər. Müəyyən səbəblərdən. Və bəlkə də ki, ümumiyyətlə o kütləvi tədbirlərdə onlar Bəlkə də. Durucam. Bəli, amma e, və biz onu hiss elədik ki, onlar özləri e, həm sosial şəbəkələrdə həvəsləri oyandı, hə? Həm e, diaspor təşkilatlarının iclaslarında özləri bunu vurğuladılar ki, bax bu e, birliyin təməlinin qoyması çox vacib bir istiqamətdir. Və cənab prezident heç şübhəsiz ki, Ə, ə hər zaman bunu deyəndə məs gələcəkdə bizim xaricdə fəaliyyət göstərən diaspor təşkilatlarımızın birliyi, bizim soydaşlarımızın birliyi, ümummilli Azərbaycan maraqlarının dəstəyə baxımından, Oların Azərbaycan ictimai fəallığı, Azərbaycan dövlətçiliyi dəstəkləməyə baxımından, müstəqilliyimizi dəstəyə baxımından, dəstəkləməyə baxımından. Və mən inanıram ki bu günləri biz bu təkcə inam deyil, bu artıq dəqiq məlumatlardır ki Bizim xaricdə yaşayan soydaşlarımız Azərbaycan da bu dövr ərzində həyata keçirilən tədbirlərə çox yüksək qiymətəndir. Bu həm sosial şəbəkələrdə görünür, həm birbaşa müraciətlər olunur və biz onu görürük ki, həyata keçirilən tədbirlərə çox yüksək qiymət. Biz mütləq şəkildə bilməliyik ki, bizim istədiyimiz təbəqə kimdir. Tələbələrdir, müvəqqəti gəlib yaşayanlardır, vətəndaşlıq alanlardır ə 1-ci, 3-cü yaşlı adamlar yaşlarda 1-ci, 3-cü miqrasiya Hı, olan insanlar, bəli, qohumlarıdır, yaxınlarıdır vəsəl. Bir misal da deyim, o Birləşmə istiqamətində cümhuriyyətin yüz illiyi ilə bağlı siz bilirsiniz ki, cənab prezidentin xüsusi ancamı oldu və bu istiqamətdə bir medal da təsis olundu və cənab prezidentin göstərişi ilə vaxtıca cümhuriyyəti quran Ə, insanların yaxın qohumları, hansılar ki bu gün həyatda bütün ə, dünyaya səpələnmiş qohumlarına bir-bir bu medallar çatdırıldı Hı. və bu çox ə, rəmzi və eyni zamanda Azərbaycan dövlətinin və höcrəcanaq prezidentin olan ə, bu məsələyə yanaşması. Bizim üçün ən vacib məsələ birlikdir. Bizim üçün ən vacib məsələ xaricdə yaşayan soydaşlarımızın diqqəti istələməsidir. Və ə, bizim verilişimizin də adı və bizim bu həm də şoar kimidir. Vətən uzaqda deyil. Şoarımız da məs ona yönəldirmişdi ki, biz həmin verlişlərə müxtəlif peşəyə sahib olan insanları dəvət edirik. Onlar öskülləri değildirlər. Elə insanlar var idi ki, Azərbaycan cəmiyyəti üçün tanış değildirlər, amma onlar çox böyük nailiyyətlər əldə etmişlər yaşadığı ölkələrdə. Və həm biznes sahəsində, həm elm sahəsində. Bax indi bir günləri biz həkimlərdən danışırıq və siz bilirsiniz ki, səctülki doğran yəni, həkimlər bu günlərə gəlib razılaşır. Azərbaycanə bəli. Eyni zamanda digər ölkələrin də bu günləri bu iş gedir və belə bir istəyi var və o istiqamətdə hökumət işləyir. Yəni demək istəyirəm ki, bir çox sahələr var ki, o sahələrdə artıq bizim o peşəkarlar bu günlər Azərbaycanə gələ bilərlər. Biz müəyyənləşdirdik ki, bizim xaricdə yəni, müxtəlif yəni, məşhur universitetlərdə, nüfuzlu universitetlərdə dərs deyən professor, akademik və ümiyyətlə elm ilə məşğul olan insanları e, Azərbaycanə dəvət elədik. Bir neçə bizim belə bir layihəmiz baş tutdu. Bu insanlar gəldi və təmennisə olaraq bir neçə universitetlərdə də bir həftəlik də mühazirə mühazir oldu. Yəni bu da e, həm bizim tələbələrimiz üçün yaxşı bir stimul oldu, həm də bizim soydaşlarımızın bizim Azərbaycan elminə töhfəsi oldu. Eyni zamanda e, bu proqramla yanaşı bizim liderlik proqramımızdır start götürdü. Hı hı. Bu liderlik proqramı da ondan ibarət idi ki, siz bilirsiniz ki, bu günləri biz müharibə şəraitindəyik və bu müharibə şəraiti müxtəlif istiqamətlərdə hı. özünü hı. göstərir və bizə qarşı olan bu çirkin kampaniyalar ermənlər və onun havadalları tərəfindən bizi vadə edir ki, biz həm də informativ bizim soydaşlarımızın informativ bilikləri həm müzakirə ilə bağlı həm bu günləri Azərbaycanın gördüyü işlərlə bağlı. Ona görə bu həm də tarixə həqiqətlərlə bağlı. Tarix həqiqətlərlə bağlı, tam doğru deyirsiniz. Və bunun çünki də ə, hər ölkədən 1 və ya 2 nəfər seçildi, yəni özlərinin istəyi ilə. O adamlar ki, artıq onlar oturublar, onların ə, həyatda böyük uğurları var Hı -hı. və onlar sadəcə olaraq Azərbaycanın bu gün həyata keçirdiyi islahatlar, Azərbaycanın keçirdiyi siyasət haqqında mənbədən, birinci mənbədən Hı -hı, öyrənmək əl üçün. Əlbəttə alırlar, bəli. Və onlar gəldilər Azərbaycana. Demək olar ki, bütün vacib qurumların rəhbərləri ilə Azərbaycan hökumət üzvlərlə görüşlər keçirdilər. Həm prezident administrasiyasında, həm digər qurumlarda və onlar bu bir həftə ərzində tam olaraq gedən Mən prosesləri mənfəd oldular və məlumat alaraq təkcə məlumat yox, eyni zamanda artıq mən bir istiqamətdə formalaşdı. B və burada da təlimatlar da yə, vacib rol oynayır, çünki bizim ölkənin reallığı ilə onların yaşadığı ölkələrin reallıqlarında müəyyən fərqlər var. Və Fərad xan, sizin sözünüzə güvət olaraq uzun illər idi ki, biz Azərbaycanda oturub düşünürdük ki, bəs dünyada biz müxtəlif yerlərdə öz milli həqiqətlərimizi necə biz təbliğ eləyək, necə onları ictimai qüvvələrə çatdıraq. Və mənim elə gəlir ki, artıq o prosesdə biz böyük bir məsafəni dəf etmişik, elə deyilmi? Ə təvəllüm, yəni ə, ilk gündən ə, biz ə, çalışdıq ki, bizim həyata keçirdiyimiz layihələr və proqramlar ardıcıl olaraq strategiya nöqtələrinə hətdəsin. Hət Ona görə də bizim yol xəritəmiz hazırlandı. Bu ə, dünyada məşhur olan bu istiqamətlə çalışan insanlar da cəlb olundu müxtəlif ölkələrdən və bu yol xəritəsi üzərində də biz bu gündə fəaliyyətimizi davam etdiririk. Bu yol xəritəsinin bir neçə istiqaməti var idi. Onların bəzilərini mən sizə vurğuladım. Kardinal şurağın yaranması, təbliqatın gücləndirilməsi, billiyən ailə olmaq, Azərbaycan evlərinin açılması, Qaraqabah adlı həftəsonu məktəbənin açılması, Azərbaycan dili öyrənməsi və s. və eyni zamanda hədəfin və istiqamətin biri də məhz siz dediyiniz məsələ idi ki, biz gələcəkdə bizim peşəkar formalaşmış cəhaz bir təşkilatlarımızı Azərbaycan həqiqətən təbliğində və yaşadığı ölkələrdə müxtəlif dairələrə düzgün, dürüst və lazım olan məlumatların çatdırılmasında və Azərbaycan mövqeyinin qorunması üçün həyata keçirilən vəhələrin geniş e, e, miqyasda e, e, reallaşması üçün. Və bu e, heç də əhazandır e, e, və rahat proses Bəlim. deyil. Ona görə ki bizə düşmən olan ölkə ə bu istiqamət üzrə yüz illərlə bəkan fəaliyyət Bəli. göstərib ki, məhz ə, ə, bu təbliqatın gələcəkdə Azərbaycana qarşı istifadə olunsun. Amma ə, mən tam səmis edimi istəyirəm ki, bu günləri bizim imkanımız da, gücümüz də Azərbaycanlı xüsusi olan həyata keçirdiyi islahatlar da bir gün ona imkan veril ki, biz ə, o cəbhədə də ə, öz sözümüz deyək və Son illər həyata keçirilən müxtəlif beynəlxalq tədbirlər Azərbaycanda eyni zamanda bizim soydaşlarımızın həyata keçirdiyi tədbirlər. Hörmətli Mehriban xanımın müxtəlif mədəniyyətlə bağlı ən böyük ölkələrdə həyata keçirilən layihələr, Gürcüstanda Azərbaycan dövlətinin həyata keçirdiyi layihələr. Bunlar hər hansı onu göstərdi ki, bu günləri artıq Azərbaycan bütün istiqamətlərdə Çox böyük uğurlar əldə edib. Çünki və bu da düşünülmüş bu düşünülmüş və məqsəd yönlü proqram var ona görə. Çox belə. düzgün, çox düzgün proqram var, yol xəritəsi var. Ə, hökumət üzvlərinin bu istiqamətdə birgə strateji baxışı var və ə, bir misal da sizə deyim, bu günlərdə Nazirlərin Nazirliyinin nəzdində yarım operativ gərəkəyin fəaliyyəti ə, hər gün ə, ə, ictimaiyyəti məhdudlandırması, karantin şərtlərinin həyata keçirilməsində müxtəlif digər qurumların saat kimi işləməsi. Onlar hamısı Azərbaycanın son illər həyata keçirdiyi islahatlar və siyasətin nəticəsidir ki, Lə biz e, bu günləri çox şükürlər olsun ki, e, çox böyük addımlarla e, necə ki, bu günləri bu pandemiya məsələsində bir çox istiqamətlər yenidən baxılacaq və o cümlədən də xaricdə yaşayan soydaşlarımızla da bağlı biz artıq yeni bir proqram da işləmişik. Biz istəyirik ki, artıq siz dediyiniz o e, mərhələki var. Biz də o mərhələni bir az sürətləndirək və, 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 və çalışaq ki, bizim diaspor təşkilatlarımız buna hazır olsun. Məxfusi vurğulamaq istəyirəm ki, biz Xarici İşlər Nazirliyi ilə və müxtəlif ölkələrdə fəaliyyət göstərən səfirliklərlə və konsullarla daim əlaqədəyik. Bizim diaspor təşkilatlarımız daim əlaqədədirlər. Yəni bu vacibdir, çünki bu əsas məsələ, bu koordinasiya məsələsidir və Yəni ki, bu problem aradan qalxandan sonra biz tək-tək hadisələri ictimaiyyətə çatdırmaq lazım, çünki çox maraqlı hadisələr də var idi. Proseslər. İnsanların həyatları ilə bağlı olan məsələ var idi ki, bəlkəm heç bir zaman bunu ictimaiyyət bilməyəcək, amma mən yenə də vurğulamaq istəyirəm ki, ölkə rəhbərliyinin, siyasi rəhbərliyin bu istiqamətdə verilən tapşırıqları və xüsusilə də komiteyə verilən tapşırıqlar ondan ibarət olmuşdu ki, biz maksimum olaraq çalışaq ki, insanlara kömək edək. Təbii ki, ə e, e, bu işlərin e, limiti də var. Amma buna baxmayaraq bu diqqət biz çalışdıq ki, bu diqqət göstərilsin və e, bu 1 ay ərzində demək olar ki, martın 11-indən e, bu işlər başlamışdı. Bu 1 bir, bir aydan biraz çox e, vaxt e, zamanında e, biz deyə bilərik ki, e, bu günləri bizim xaricdə yaşayan soydaşlarımız da bu məsələyə çox həssas yanaşdılar. Yəni ə. onlar bir-birinə təşəkkür edir, biz buna baxırıq. Biz xüsusi bir onlayn platformamız var. Orada bizim imkanımız var ki, biz də iştirak edirik, onlar da iştirak edirlər. Və demək olar ki, hər gün onlar canlı yayımlar edirlər və mübadilə hər dəfsə aktiv formada həyata keçir. Əlbəttə, hər mübadilə həyata keçirir, həm də belə məsləhətlər verirlər bir-birinə. Məsələn, yəni. Milan'da bizim həkimimiz var, Bahar xanım, həkimdir. O bir iki gündən odadadır və İlk gündən o həm bizim tələbələrə, həm ümumiyyətlə bizim diasporaya müraciət eləyirdi ki, evdə qalın. Bəli. Çalışın, çıxmayasız. Yəni o həkim olaraq bu problemi çox dərindən bilirdi və e, biz e, 20-dən çox yayım etdik bu e, zamanda, yəni canlı yayımlar etdik. 30 ölkəni əhatə etdik Də və bu Yayınlar zamanında da insanların qaldırdığı suallar, təkliflər və diasporanın bir-birinə dəstək olması Bəli. onu göstərir ki, biz çox düzgün yoldayıq Bəli. və Azərbaycanın qüdrəti də, Azərbaycanın gücü də bəs eləyir ki, biz bu pandemiyadan çox şərəflə, Allah açıq, uzaq çıxaq. Bəli. Fərlərin çox sağ olun, maraqlı söhbətə görə mən təşəkkür edirəm və vacib həqiqətləri bizim proqramımızda siz bizim səsləndirdiniz və bu ondan xəbər verir ki, yəni artıq bizim üçün, Azərbaycanlılar üçün, dünyada yaşayan Azərbaycanlılar üçün həmrəylik, yüksək məsuliyyət və mədəniyyət bu artıq reallığa çevrilmiş bir kateqoriyalardı. Və təbii ki, burada sizin rəhbərlik etdiyiniz Dövlət Komitəsi də yaxından iştirak edir və sizin də böyük xidmətləriniz var. Çox sağ olun fərmanım, bir də həmsə təşəkkürümü bildirirəm proqramımızda iştirakınıza görə və təbii ki, bu pandemiya dövrü haçanınızə qutaracaq? Ən yaxın zamanlarda yəqin ki. Və bu dövrün özünün də çətinlikləri, sınaqları da bizə yeni təcrübələr gətirdi, o cümlədən də sizin Dövlət Komitəsinə. Çox sağ olun, bir daha uğurlar sizə. Siz çox sağ olun dəvətə görə. Hörmətli tamaşaçılar, bu günki proqramımızın qonağı Azərbaycan Respublikasının diasporayla iş üzrə Dövlət Komitəsinin sədri Fuad Muradov idi. Təşəkkür edirəm ki, bizə diqqət yetirdiniz. Sağ olun, yenə efirdə görüşənədək.